Suqovuşan su anbarının suyunu əkin sahələrinə çatdıran Tərtər sol sahil kanalında işlər artıq yekunlaşıb. Hazırda kanal üzərində olan sonuncu hidroqurğunun, yəni 604 metr uzunluğu olan dükerin tikintisi aparılır. Tikinti işləri yekunlaşdıqdan sonra Tərtər sol sahil kanalı tam gücü ilə istismara veriləcək. Ümumi uzunluğu 20 kilometrdən artıq olan kanalın təmirinə ötən ilin yanvar ayında başlanılıb. Onun istismara verilməsi ilə torpaq məcralı kanal və arxlarda su itkisinin qarşısı alınacaq. Sol sahil magistral kanalı müharibədən əvvəl, deməli, biz oradan su götürə bilmədiyimizə görə Xanarx torpaq kanalından götürdük. Burada da su itkiləri təxminən bir 30%-ə qədər olurdu. Onun üçün də ermənilər də suyu az buraxırdılar. Biz həmən rayonlara suyu fasilələrlə verirdik, tam çatdıra bilmirdik. Amma indi sol sahil magistral kanalı hazır olduqdan sonra bu məsələlər itki minimuma yenəcək və həmən rayonların su varması üçün lazımı qədər suyu vaxtı-vaxtında verə biləcəyik. Sol sahil kanalı ilə saniyədə 20 kub metr su ötürmək mümkün olacaq. Tərtər, Bərdə, Yevlax, Göranboy rayonlarının 40 min hektar ərazisi su ilə təmin ediləcək. 30 il susarlıqdan çətinlik çəkən fermerlər yeni kanalın hesabına əkin sahələrini vaxtında suvara biləcəklər. Kanalın öz tikintisi artıq başa çatdırılıb. Həmən kanalın üzərində 28 ədə hidrotexniki qurğu tikilib, tam təhvil verilib. Amma bu qırda 46 plus 17-ci büketdə olan Duçerin tikintisində təmir bərpa işləri görülməlidir. Amma baxış keçiriləndən sonra bunun təmirə ehtiyacı olmadığını, sökülüb təzədən qurulması məsləhətləşdirildi və buna görə də hal-hazırda biz onun sökmə işini qurtarmışıq, hal-hazırda Duçerin özünün tikintisini davam etdiririk. Sol sahil kanalı yaxın 1-2 ay ərzində istifadəyə veriləcək. Ardınca sağ sahil kanalının da yenidən qurulması nəzərdə tutulur. İki kanalla 7 rayonun 97 min hektar əkin sahəsi suvarma suyu ilə tam təmin ediləcək. Elnur Tofiq, Elmin İsfəndiyarov, Kamil Eldaroğlu, ASTV Xəbər.